Salamaleykum. Deməli baxın bura Naqçivan şəhər Respublikasının istiqansıdır. Burada elə bir heç bir qayda-qanun yoxdur. Bura baxan yoxdur. Bir dənə, yəni bir nəfər bura baxmır. Gəlirsən xəstəxanaya baxın, aşağıyı yenirəm. Baxın indi sizə göstərəcəm. Burada yəni nə insanlara hörmət qoyurlar, nə vətəndaşa dəyər verirlər. Burada xəstəxanada yoxlanmağa gəlirsən, yoxlamırlar belə. Gəlirsən baxın aşağıda bu gördüyünüz o orada yığışan adamları üst üstə yığıblar. Hamıya sığorta verəcəyi adına sığorta vermirlər, gec verirlər. Gəlirsən bu tərəfdən göstərdiyim yerdən də Orda birçinə aparıb oturubdur. Deyirsən mənə yer ver, sıra ver. Deyir mən verə bilmərəm. Dediz özünü axtar tap. Yəni respublikansk xəstəxanada belə özbaşınalıq var. Yəni xahişimiz budur ki, yəni bu xəstəxanada düzəliş verilsin. Bu xəstəxanaya bir baxılsın. İnsanlara bir, bunlar gördün vətəndaşlar necə davranırlar? Bunlar yeyib parınıblı. Bir baxın buna. Cənab prezidentə səsliyirəm.